Ermənistanda aprelin sonundan başlayan müxalifətin etiraz aksiyaları davam edir. Başnazir Nikol Paşinyana qarşı növbəti etiraz aksiyası paytaxt İrəvanda keçirilib. Müxalifət nümayəndələri bir neçə küçəni bağlayıb. Yürüşün qarşısını almağa çalışan xüsusi təyinatlı polis dəstələri ilə müxalifətçilər arasında qarşı durma yaşanıb. İnsident zamanı yüzlərlə şəxsin saxlanıldığı bildirilir. Ermənistanda baş verən bütün bu antidemokratik proseslər açıq-aşkar insan hüquqları pozuntusu faktlarını qərb görməzdən gəlir. Azərbaycanla bağlı təhrikli fikirlər səsləndirən, əleyhimizə qərəzli qətnamələr qəbul edən, hesabatlar yayımlayan, dırnaqarası demokratik təsisatlar bu hadisələrə niyə səssiz qalıb? Düşünürəm ki, bu ikili standartlar siyasətinin bariz göstəricisidir. Nəzərə almaq lazımdır ki, özünü demokratik adlandıran Paşinyan etirazçılara qarşı ən sərt formada davranmaqdadır. Lakin hüquq müdafiəsi sahəsində ixtisaslaşmış beynəlxalq qeyri-hökumət təşkilatları, ümumiyyətlə beynəlxalq təşkilatlar sanki Ermənistanda cərəyan edən prosesləri görmürlər. Hesab edirəm ki, bu cür yanaşma bütövlükdə müvafiq beynəlxalq instansiyaların özlərinin səmimiyyətinə şübhə yaradır və onların, hesab edirəm ki, gələcək fəaliyyəti ilə bağlı səmərəsizliyin ilkin şərtlərindən biri rolunda çıxış etməkdədir. İstənilən halda Ermənistanın regionun yeni reallıqlarını yaradan Azərbaycanın sülh və təhlükəsizlik təklifinə razılıq verməkdən başqa seçimi yoxdur. Düşünürəm ki, Ermənistanda istər iqtidar, istərsə də müxalif düşərgə aydın dərk edir ki, Azərbaycanla ikinci dəfə, hətta deyərdim üçüncü dəfə hərbi qarşı durma vəziyyəti Ermənistanın ümumiyyətlə bir dövlət kimi mövcudluğunu sual altında qoyacaqdır. Bu baxımdan hesab edirəm ki, hakimiyyətdə kimin olmasından asılı olmayaraq Azərbaycanla dialoqa üstünlük veriləcək. Azərbaycanın haqlı mövqeyinə beynəlxalq dəstək artmaqdadır. Regionda iqtisadi inkişafın, tərəqqinin, sülhün və təhlükəsizliyin təmin edilməsi də Azərbaycanla əməkdaşlıqdan keçir.